12 aprel tanınmış Azərbaycanlı qanlı oğru Əli Heydərovun qətlə yetirildiyi gün idi. Xatırladaq ki, həmin tarix başqa Azərbaycanlı qanlı oğru və kriminal aləmdə Gəncəli Rufo kimi tanınan Ülfət Tağıyevi və kriminal avtoritet Gəncəli Firdovsinin ad günü idi. Kanalımız Rusiya jurnalistlərinə istinadən xəbər verir ki, bir qrup qanlı oğru Praqon yayıb. Praqona imza atanlar qanlı oğrular Rufo Gəncinski, Badri Qutayski və oğru Racik kimi tanınan Mihrəli İbraciddindir. Rufo Gəncinskinin yaxınları kanalımız Fərq Var istinadən bildirib ki, fevralın 25-də əfsanalara göndərilən Praqonda Nihat Qulinin vurulması göstərilir. Praqona imza atmış qanlı oğrular Nihat Qulinin əvvəllər Bakıda hüquq mühafizə orqanlarında çalışan rəislərdən birinin cangüdəni olmasını əsas göstərir.